Bizim ev Mebel Şehri və Brand Electronics'in sponsorluğu ilə İBO Show başlayır. Baxdığı show! İBO Show İbrahim Azərinin və Sadiqin təqdimatında bu axşam sizinlə bərabərdir. Xoş gördük Azərbaycan televiziyasının tamaşaçıları. Göstərin bu yaraşığı, bu istedadı, bu balacanı, Azərbaycanın fenomeni. Bu yaşda, yəni bir çox müğənnilərdən
çox sevilən və çox da izlənilən Sadiq. Sadiqin də şərəfinə bir... Gəl sən, yerimi səhv düşdü. Sən burada otur, mən orada otur. Nə var, nə yox. Götür, gör mikrofonu. Sən aparcısan bugün məndən. Yaxşı. Neynirsən, ətərsən? Yaxşı da. Xəstələnmişdin, ha? Hə. Özünü qorumursan. Yoxsa evdəkilər səni qorumur? Bilmirəm. Hı? Bilmirəm. Baxçaya gəyirsən, yoxsa yox? Yox. Baxçanı da başını bıraxdın. Əvvəl gedirdin elə bir, yoxsa yox? Gedirdim. Nə oldu, yola vermədilər səni, dedilər, sən çox məşhursan. Sonra çıxdım. Niyə? Həvəs olmadı. Xəstələndim. Həvəs olmadı. Gəlsən orada uşaqlar xəstələndirir səni. Bugün nələr var, nələr, hə, Sadiq? Müğənnilər necədir arası səndən? Müğənnilər tanıyırsan da o, yoxsa? Heç baş qoşmursan onlara? Tanımıram. Tanımırsan? Bir çoxunu tanımıram, amma bir azını tanıyıram. Kimi tanıyırsan məsələn? Mikrofonu yaxın tutuyorum. Bir az nə idi, şey tanıyıram. Kimi? Yadıva sal. Tunarı? Hə, onu tanıyıram. Azəri qızı Cüneli. Hə, onu da tanıyıram. Da onu da gə tanıma. Onu da tanımasan, demək sən müğənnilə heç bir sonra, tanımasın. Sonra nə idi? Sözü ikizəkim. Qızlardan kimi tanıyırsan, qız müğənnilərdən? Qız müğənnilər bir şey. Heç kimi? Yaxşı tanımırsın. İki tane bir şey müğənnilə tanıyıram. Çox müğənnilə tanımıram. Müğənnilər neyse tanıyır. Dərslərimi oxuyasın, yoxsa yox. Ancaq rəqs bu sənətlə məşğul olur. Evdə nə üstüvətdə şeyim var, onun üstündən gedirəm. Nə var? Evdə mənim üstüvətdə şeyim var, onun üstündən gedirəm. Belə nə idi, üstüvətdə onur nə idi, bacada vermirlər. Üstüvətdə şeyinin üçün gedirlər. Sizə qatandı, nədir o? Yox. Yeməlidir? Yeməlidir, öyle ya, dərs yazmaq üçündür. Dərs yazmaq üçün, testdir? Ana dili. Ana dili, hə, onun adını nə dedin sən? Ana dili. Ana, yazırsan, yoxsa yox? Arada nə deyim, oranda yazıram da, boş vaxtım olanda. Cəmat ürək olanda şeir yazır, sən ana dilində dərs yazırsan. Ay Sadiq, hə. Necə gəldin yağışda? Ata, yağışda. Ana, qaqaşdoda? Hə. Hə? Sən deyəsən, evin ən ərköyünü sənsən, hə? Nə istəyirsən, alırlar? Yəni... Nəsə istəmirsən, almayıblar? Yəni, bir atam alıb, mamam da alıb da. Elə ikisi də alıb. İndi mamaya da pulu ata verirdi ona görə. Mama da hər istəyəndə almır axı. Elə ikisini də. Nə istəmişsən? Axırın dəfə nə aldılar sənə? Mən bir dəfə Noruz gələndə... Aha, ələ Noruz gəlməyib. Noruz şeylərin içindən nə axıma şuan gəldi, oradan gedib alırdım da elə. Nə aldın məsələn, ağlıva nə gəldi? Ba, nə idi? Belə bir dənə nə idi, nənə aldım. Nənə? Nənə, hə. Hə, o xonçaya qoyurlar, o balaca, balaca. Hə, daş nənə. Hə, ondan almışam. Bir dənə də, nə bilim, belə... Nə idi onu, gözü fikirləşim. Hə, qırmızı belə bir şeydi, belə oturub dizlərini də belə qoyub çağırdı, nə bilim, o bilmədim. Hə, kosa keçəl falan belə. Hə, kosa keçəldi o. Əlində belə qıpqırmızı bir şeydi, başına da belə şey qoyub, parik. Hə, parik. Hə, sonra əlində də belə musiqi çalan bir şey var. Hə, başa çıxdım. Ondan neyin sən ki? Onu camın içən qoyuram. Nə, çox da oynayacaq olan? Bir az var da. Atadan bugün oynayacaq istəmirsən? Yox. Peki istəyək. İstəmirəm. Peki indi istəyək. Canlı efirdə istəyəsək alacaq. Yox. İstəmirəm. Maşın alsın sən. Yox. Mən alım sənə maşın. İstəmirəm. Qutlu maşın. İstəmirəm. PlayStation-ın var. Oynaya bilirsən. Oynaya bilirsən. Futbol oynayırlar. Qardaşına oynayar. Ona bax, ona bax, o da oynayamır. Da heç nə almayıblar. Heç sədə elə ki, o sayda keçənlə daş nənələrlə yola verirlər sən. Öz nənəm var, nənələr, mənim babalar. Mənim nənəm var. Neyini nənə baba? Əsas nənə babadan bəş yapışı, onların o... İki, nə bilmə, nənəm nə idi, hər gün gəlir mənə qızıcı olanda bir dəfə hər gün mənə bir dəfə gəlmişdi. Qızıcı olanda bir dəfə gəldi, aha, nə aldı? Qızıcı olanda bir dəfə gəldi, nə idi, mənə düşbərə pöydü. Aha, düşbərə, bəh. Pul vermədi ki, bala, xəstəsən yastığımın altına bir 10-dan 20-dən qoymadı. Yox, yox, tez getdi. Tez getdi? Mən yatmayan vaxtı getdi. Baba nə inir, baba? Baba, İstəyir, bildim ya, səni görməyə gəldi, qızılca vaxtı. Dedim, mən də görəm, sadə gün qızılca açmaya keçir. Dəlsən gəldi, gəldi, gəldi.
Sadiqdir. Bu akşam bizimle beraber olacak. Allah bütün balaları korusun. Sadiq de ve onun kardeşi de bütün herkese Allah korusun. Ve bu Sadiq hakikaten çok arzulanan bir evlattı ki Allah her eve böyle ağıllı, güzel, yaraşıqlı ve istedatlı bala kismet eləsin. Amin inşallah. Ve bu gece şovda yenə də sevimli ansambldır Rəhman Cəbrayıllı. Hoş gördük Rəhman. Çox sağ ol İbrahim bəy, var olasan. Bütün tamaşaçılarımızı salam deyirəm. Bütün ekran qarşısında yerləşən tamaşaçılarımızı. Balaca kişi də xoş gəlib. İnşallah gözəl bir veriş olar. İnşallah. Çünki gözəl qonaqlar var. Gözəl qonaqlar var, dostlarımız var. Oradan da yaxşı veriş olacaq. İnşallah tamaşaçılarımız qaçırmasın. İnşallah. İnşallah. Otlu alovlu, bugün deyib ot saçacağım ağzımdan. Ramindir, əcdaha Ramin. Nağara, Cavad, mənlə eyni gün. Ramin 20 manat, mənim 20 manat Cavadı. Belə deyir, cərmələmişsən, xərcə salmışsan. Ruslan Sintez. Can, gitara. Şalı balası Agil sazda. Belə bundan heç bir mərzə girmən də. Ay o mərzə nə deyə belə dedi. Bir zarafatça. Adam nə bilim o. Sən yaşayırsansa şükür elə bala. O nə bilim o sirkəni içdi. Bütün sirkəni dedi mən içə bilmərəm. Dedim gəl iç. Gövizdən 40 manatdan mərzə girdi ki 20 manat versin 20 manat sən. İçdi də. Sən yaşayırsansa şükür elə. Çox sağ ol İbrahim, var ol. O dozada sirkəni içirdi, güya xingəl yirdilər. Və qonaqlarımız var. Bugünkü gecədə bizimlə bərabər olacaq qonaqlar. İlk olaraq dəvət eləyim. Artıq neçə illərdir Azərbaycan musiqisinə xidmət eləyir və Gürcüstanlı balası, Azərbaycanlı balası, Qaraçöplü. Bugün bizimlə Xəlil Qaraçöplü dostlar öz ifası ilə proqramımıza giriş eləsin.
Qaraçov. Xoş gəldin, ay Xəlil. Xoş gününüzə gələk, xoş gəldik. Sizləri xoş gördük. Nətərdili İbrahim Ədəsi. Space televiziyasında İbrahim aparıcı işləyəndə görüb. Eyvallah, canınız sağ olsun. Demək, sizin adınız mənə çox doğmadı. Atamın adı da İbrahimdir. Oğlumun adı İbrahimdir. Hə, bir də bir dostumun adı İbrahim olsun, hər şey düzəlsin. Efir də bizi izləyən hər kəsə salamlar söylürük, salamlarını çatdırırıq. Və sənə də təşəkkür edirik ki, bizi dəvət eləmişsin. İbrahimlərdən xeyir gəlib sənə yoxsa yox? Əlbəttə, əlbəttə. Bir oğul, bir ata, bir dənə dost. Bir dənə dost. Mən hələ təzəyəm, nə? Oğul atadan xeyir var? Şükür, var. Bu gözəl ansambl salamlayıram. Rəhman bəy, qardaşımız. Eyvallah, Allah sizləri var eləsin. Bu balaca balamız da... Sadiq da adı, Sadiq. Sadiq, həməşə Sadiq olasın inşallah. Sağ olasın, var olasın. Eyləş görək, Xəlil. Ay Xəlil. Niyə yox uydun, niyə görünmürdün? Gelib qalmışdın, deyəsən, Qaraçöpdə. Valla, sözün açığı, bu pandemiyadan sonra həm müharibə, Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı. Şükür Allaha ki, başımızda ucu oldu. Biz, mən ən çox, məsələn, Gürcistanda, Rusiyada oluram. Bunu hər kəs bilsin ki, Azərbaycanda onu hiss eləməkdənsə, xaricdə hiss eləmək daha gözəldir. Gürcünün, ermənin, çeçəyinin, başqa-başqa millətlərin içində daha fəxirlə adam gəlir. Azərbaycanda o qədər hiss olmur, amma başqa millətlərin içində gəlində onu biz yaşamışıq. Nəsə, söhbət uzundur. Allah millətimizin başını ucu eləsin sizlərin də. Pandemiyadan sonra, müharibədən sonra elə bil ki, bir az belə başqa yerlərdə belə... Özünə qapanmışdı, hə? Yox, özümə qapanmaq da oldu sözün açığı. Elə bil ki, mən, bəlkə də bir il mən efirə çıxmaq istəmədim. Mən bir reallığı deyim. Mikail imkan verirdi ki, başqa verişə çıxasan. Bəli? Mikail imkan verirdi, başqa verişə çıxasan. Ancaq... Yox, yox, sağ olsun. Mikail də salamlar olsun. Mikail bizim dostumuzdur. Allah canını sağlayın. Amma o verişində təsir görürüz. Sözün açığı, bax, açığını deyim. Kim pulsuz çağırır, mən gedirəm. Allah sizlər. Allah sizlər. Sən də Allah canını sağlayın, Mikail də. Yox, danışma, bəsdir. Növbəti qonağımızı da çağırım. Yəqin, çox da verirsən, nə mən aparıcılar ona görə. Növbəti qonağımız da saz ifaçısıdır. Gözəl bugün ifalar eləyəcək sazda. Görək, nələr var, nələr, hansı saz ifaçısı ilə də münasibətləri yaxşıdır, soruşacam. Anar Nazimoğludur, dəvət eləyək, gəlsin, öz ifası ilə proqramımıza giriş eləsin. Buyur, qardaş.
Ar Nazimoğlu Turan kompozisiyası. Hoş geldin kardeş. Evvela her vaxtınız xeyir olsun. Çok hoş gördük. Ekran karşısında eləşən bizim gözəl izləyicilərimiz, Azərbaycan xalqımızın hər birini salamlayıram. Ay ayrıqda akşamları xeyir olsun. Var olası, çok sağ olun, hoş gördük. Necədir, nətərdir vəziyyət? Keçəyləş görmə, Sadiqin yanında, balaca kişinin yanında eləşir. Ay maşallah, Allah saxlasın Sadiq balamızı. Sadiq balamız maşallah, trenddir da, Azərbaycanla birdir. Allah korusun, Xətəbələdən, gözəl sənətkarımızın işler olsun. İşler necədir, çox şükür Allaha, çox şükür, min şükür, hər şey gözəldir. Eləş, eləş. Niyə efirlərdə, proqramlarda az-az? İnşallah ki, indən sonra yaxşı işler olacaq, Allah'ın izniyle. Biraz var idi, bəzi problemler var idi, inşallah aradan qaldı. Tovuzdansan? Bəli. Orada toylar yaxşı olar, yəqin ona göre vaxtın olmur. Təbii ki, Azərbaycanımız var olsun, hər yerdə toylar var. İnşallah ki, ilerleyen illərimizə mi deyək, nə bilim günlərimizdə mi, yaxşı işler olacaq Allah'ın izniyle. Sağ olun. Növbəti qonağımız da var, canlı-canlı bugün deyib ancaq oxuyacağım. Ona göre de deyir məni Rəhman gel müşahid eləsin. Gəlim daha sonra canlı ifalarımı təqdim eləyəcəm. Məhəmməd oğlu Arazdır. Bugünkü proqramımızda Arazdır bizimlə bərabərdir. Təqdim eləyə gəlsin. Hoş geldin Araz. Teşekkür. Akşamın seyir olsun. Mən bizi izleyen bütün tamaşaçılarımızı ürəkdən salamlayıram. Eşk olsun. Bir gözəl doğma kanalımızın rəhbərliyinə və əməkdaşlarına eşk olsun. Xüsus olaraq Rəhman qardaşımın rəhbəri altında bu gözəl ansambula dərin təşəkkürümü bildirəm. İllərin dostuyuq. Mən həmişə Füzuli şəhərinə dəvət alanda elə çox hörmətli bizim bu gözəl dəyəri Rəhman, sevimli ansambul. Məmnuniyyətlə gözəl tez-tez görsənə orada. Ne vaxt dəvət almışam ora, mən Füzuli şəhərindən, buradan eşq olsun Füzuliləri də salamlayıram. Elə Rəhman qardaşımın rəhbəri altında... De görmə bura, bu nədir üstündə? Çək görmə bunu. Sən nə deməksin ki, bu sənətin pələngi, sən şiir. Yox, şiir kimi oğlan. Pələng da mı? Baba, ekran, baba, şiir oğlan. Niye giyinmişsən onu, bax öyle. Valla elə belə giyindirdilər, belə məsələ. Kim giyindirdi? Reklam olar. Yok, mağazadan geyindiriblərsə, o demə. Evdən geyindiriblər. Yok, yok. Deyiblər ki, get. Evdən yok, mağazadan sağ olsun. Dostum, belə məsləhət. Dedi ki, pələngdən get, qoyur da desin. Şir kimi oğlansan. Pələng kimi, şir kimi oğlansan. Eşk olsun, hər birinizə. Hoş geldin, Araz. Hoş yüzünüzə gələk. Gələ, elə, şimdi birazdan oxuyacaqsan. Böyük məmnuniyyət. Kimin tələbəsi olmuşsan, Araz? Orada elə, şöbə, orada, ortada, ortada. Kimin tələbəsi olmuşsan? Mən, Allah rəhmət eləsin, ruhu şad olsun, gözəl xanəndəmiz Sabir Mirzəyevin tələbəsi olmuşam. Bah, bah. Çox təəssüflər. Biz sonra toy bazarı bizi aldatdı. Aha. Biraz davam eləmədin xanəndəliyi. Təəssüflənirəm. Onun üçün ki gərək mən əslində sevinməlisən. İndi xanəndələrin çoxsun toy yoxdur. Ancaq toy yoxdur. Toy əslində bu gün də hər yerdə demək olar ki azdır, amma baxmadan mən şov proqramı. Amma xanəndələrin oxuduğu toy kimi heç müğənnilər oxuyur. Yox, sənə yəni başqa ən gözəl toy deyə xanəndələr aparır. Düzdür. Biraz o vaxtı pul məni çaşdırdı da bir... Kimlər olub tələbə yoldaşları? Məşhurlardan var indi səhnədə? Bu dəqiqə var, hə. Kimdir? Xətai məsəl? Dostumuz. Xətai? Hə, bu dəqiqə Muğam müsabiqəsinin... Hacıyev. Bilməm, hansınsa... hansı... Muğam müsabiqəsində iştirakçısı idi. Hə, orada Xətai qalib oldu. Biz bir sinifdə oxumuşuq və Rast. Nurlan qardaşım bir sinifdə Namazoğlu. Nurlan Namazov. Hə. Yəqin ki, mən də davam eləsəydim onlarla. Muğam müsabiqəsinin iştirakçısı idi. Yəni, səs imkanlarım bəlkə də ona indi imkan verir. Amma deyəsən, vaxtında muğama getməsən də yaxşı idmana getmirsən. Bax, pul məni çaşdırdı da. Mən... yaxşı idmana getmirsən, yığmısan gücə. Mən həm də güləşçi olmuşam. Aha. Yunan Roma üzrə. Mən ne deyəsən də belə məsafəli danışaq ki... demək olar ki, hamısını demək geridə qoydum, mən musiqini seçdim. O, maliyyətlərin var idi orada. Necə? O, bir qalibiyyətin var idi güləşdə. Respublika üzrə, dayanı. Birinci, ikinci falan da böyle. Ay maşallah. Mən özüm qardaşım müəllim oğlum, mənim müəllimim qardaşım Güləş müəllimi. Bəli, bayram bayrama buradan salamlayıram. Yəqin ki bizləri izləyir. Gözəl tələbələr. Artıq əsli sual verməyəcəm. Narahat olma. Tanıtdırma qardaşı falan yani. Deməli Xəlil, Rəhman Gil 2 il bundan qabaq Nəğməli Dünya verilişi idi onda bizim verilişin adı. Bir tanımış xanəndə gəldi.
Verilişdən sonra zəng elədi mənə ki, sən niyə belə artıq açıq suallar verdin? O da biraz... Dedim, valla o şoydu. Mən verilişə kimi özümə cavab deyim. Verilişdən sonra mənə tapamırlar. Yəni, olur ya, bəzən ki, müğənilər zəhvürür aparcı. Heç olub aparcının söhbətə çağırmırsan ki, qardaş. O nə, sağ ol, verilişdə deyəmirəm ki, verilişdən sonra söhbət edin. Yox, bizdə atayın olur, narahat olma. Sənə qardaşım var. Hə, xəlli olur belə. Mən elə problem... Nə, kiminsə mənə nəsə deyəcək bir söz də yoxdur. Aha. Ki, daldaydı nəyimsə, onu efirdə özünə çəkələr filan. Arxada olan demirik, yəni efirdə olan bir sual verərlər əsəbləşərsən. Olub, xırda para. Yəni, o şirdəcə bir məsələ olmuyor. Hə, yox, yox. Hə? Olur, yəni... Hə, neçənci ildə idi xalq ucundaydın? 2012 idi. Qalib oldun. Demək olar ki. Demək olar ki, elə birincilərdən idin də. Hə, də, yəni, kubok ikinci yer, i̇kinci kubok yer olaraq, hə, amma oxumaq olaraq, indi, nə bilim, elə çıxanlasın. Oxumaq olaraq səsindəki maşallah bugün canlı oxuyacaqsın. Sən, qardaş, Anar. Bəli, qardaş. Neçə ildir saz ifəlirsən? 14 il. 14 il? Bəli. Yaşın azdır deyəsən. Yoxsa? Yox, qardaş, 35 yaşım var. Yəni, 14 ildir toyxanalarda ifə eləyir. Ustadın kim olub? Ustadım Qarayev İslamdır, hal-hazırda xəstəxanada, Allah ona şəfa versin. Elə yaxşı oldu ki, buradan ekran vasitəsilə onu da salamlayıram, Allah ona şəfa versin. İnşallah ki, belə özüm bu dəqiqə hal-hazırda müəllim işləyəm. Ustazda şo eləyirsən, sən də şo göstərsən. Qardaş, ifa ilə şo eləmək lazımdır. Yox, bildim, indi ifa, şo göstərənlər ifa eləyə bilmir ki. Yox, ifa eləyə bilsəydi, şo göstərməzdi məncə. Eşdi, nə deyir? Nəsə söhbət edin, belə mani olmuruq sizə. Təbii ki, mənim sözümü kiməsə yozmağa ehtiyac yoxdur, qardaşım. Mən heç kimə problemim yoxdur. Sazda şov göstərənlər ifa eləyə bilməyənlərdir. Düz deyil. İfa eləyə bilməyənlər deyil, şov göstərir. Deyil, şovusunu sazda ifası ilə göstərmək lazımdır. Anar, bilirsən də böyük bir ittiham elədin sən kimlərdir. Yox, qardaş, bu qalmaqala çevirmə. Yəni, mən açıq olanını deyirəm ki, yəni, İfa bacarığı zəif olan insanlar hər zaman çalışıbdır ki, nə bilim, başqa bir forma ilə diqqəti cəlb edəsin. Qardaş, şov göstərən bilirsən, ən məşhuru kimdir? Kimdir məşhuru? Qardaş, mən bilmirəm. İzləyirsən də? Hə? Mən də bilərəm. Denə. Sazından şov göstərən mübariz qardaşımız sazından şov göstərir. Hamıza mübarizə? Anyuton mübarizə? Variz necə? Mübarizdən bir ənə efirdə dolmuşuq biz. Variz ifa eləyə bilir şov göstərir. O kişi yaradıb, öz yolunu, dəsti təxtini yaradıb da bu kişi. Fərhad Tufan var. Bizim Fərhad. Fərhad Tufan. O necə ifadə? Şov göstərir əslən. Fərhadın da qəşək bacarığı var, ifaçılığı var. İfaçılığı var ki, oradan qaynaqlanır nəsə eləyir. Ay, qardaşlar, məni döydürəsən. Yox, yox, necə döydürür ki? Şov göstərənlərin adını çəkirəm, sadəcə denən. Yəni, kim ki o elə belə şov göstərirsə, demək onun ifası zəifdir, hə? Fərhadın ifasına hamı bələddir. Sən yəni təzələrdən deyirsən kimlərsə var, hə? Yoxsa yox? Mən heç kimi demirəm. Mən Azərbaycanda bir dənə sənətkardan çəkinirəm. İfaçılığı kimi, yəni. Peşək, o dünya səviyyəli bir musiqiçidir. Roman Azaflı, elə buradan da salamlayıram. Belə də ki, qorxmuram, çəkinmirəm, heç bir saz ifaçılığın. Bu meydan... Bu da siz. Bu da mən. Fəzail, hə? Təbii ki... Fəzail indi aşıqdır, hə? Fəzail saz ifaçısı deyil, aşıq başqa. Sadiq, Sadiq kliplərə çəkilir artıq. Sadiq, axırıncı dəfə Cəmil Əfəndi ilə Bahar Lətif qızın klipinə çəkilsən, mən də soruşuram, müğənniləri tanıyırsan, deyirsən, heç kimi tanımıram. Yaxşı etsən əslində, sən də sözü üzə deyirsən. Özləri təklif elədilər ki, gəl bizim klipə çəkil. Özləri hə. Aha. Çəkil, bir puldan paradan verdilər sənə ki, yoxsa yox. Elə əziyyət verilər, gəl orada oyna. Məşhur eləyirlər səni, yoxsa sən onları məşhur eləyirsən. Sənin İnstagram, TikTok səhifən elə milyonlarla izləməsi var. Bu gündə sənin sevdiyin mahnı hansıdır, onu oynayasın bizim üçün. Bu Leyli. Gəl görüm bura, gəl. Bu Leyli mahnısını çox sevir Sadiq və indi də həmin mahnını biz təqdim eləyəcəyik. Sadiq də rəqs eləyəcək. İzləyən tamaşaçılar da Sadiqin nə qədər fanatları var, yazıblar bizə. İzləyin, Sadiq. Rəqs eləyir sizin üçün. Ya Allah, təqdim eləyim mahnını gəlsin. Pəncərənin milləri, açıq qızıl gülləri, oxlar yolları,
Sədri. Gəl, əyləş Sadiq. Çox sağ ol. Var ol. İndi Sadiq oynadı, Araz əmi də oxuyur. Burada olan hamı da qulaq asır. Hə? Canlı canlı görək nə oxuyacaqsan. Eşq olsun. Götür mikrofonu gəl. Və ifadan sonra dərhal reklamlara keçid alacağıq. Reklamlardan sonra ifalarımız davam edəcək. Buyur Araz. Kimsəmə sən öz yurdun bu dünyadan laçar gider kimsəmsə öz yurdun bu dünyadan başar gider ne bir evde yalnız koyar ne ben saçar gider ne ben saçar gider Thank you.
sensiz o değil. Gözümü yüz, ne sensiz o değil. Yer yanda nefesimiz o değil. Kırışmaz mı? El yüzümüz o değil. Kalan ömrüm borcanım sen deme. Kalan ömrüm borcanım sen deme. Uşan diken kohum kardeş sokalar. Uşan diken kohum kardeş sokalar. Büyüdünce gözü çoktan yok olar. Ecel tez tez aramıza sokalar. Yavaş yavaş azalır sen deme. Kimlere kaldı dünya, yolu boşaldı dünya. Kimlere kaldı dünya, yolu boşaldı dünya. Olmadı sihir açar, olmadı sihir açar. Sihir kaldı dünya, olmadı sihir açar. Olmadı sihir açar, sihir. Thank you.
Bizim ev mebel şehri ve Brand Electronics'in sponsorluğu ile İbo Show reklamlardan sonra devam edecek. Bizim ev mebel şehri ve Brand Electronics'in sponsorluğu ile İbo Show reklamlardan sonra devam eder. Halil Karaçöp, teşekkürler. Kimin mahnısıdır bu? Bu mahnının sözünü demək olar ki biz yazmışıq. Sağ olsun Amin qardaşım, skripka ustası Amin studiyadır. Onlar kömək elədilər, sağ olsun. Melodiya olaraq demək olar ki mənimdir. Vasif qardaş, Avtandil qardaş, üçümüz bir yerdə studiyamız var. Musiqin bəstələdi, sözlərini çox gözəl bir
möhtəbər bir xanım var. Zər xanım Ülvi. Hansı ki qərarsız mən olduğumu yazan Zər xanım xanıma da salam dualarımızı çatdırırıq sizin efirinizin vasitəsindən. Sağ olun. Çok sağ olun. Yaxşı mahnıdır. Gözəl mahnıdır. Neyin biraz duygusal oldu. Kusura bakmayın. Neyin istersen sen? Verilişte TikTok'a girmiştin. Canlı yayım açmıştın. Ha, Araz. Mahnı indi Xəlil də mahnı oxudu. Sən də fonoqram oxumusun ama canlı oxusun. Birazdan Xəlil də canlı oxuyacaq. Ümumiyyətlə aldığınız mahnıların sözlərinə fikir verirsiniz ki, nədən oxuyursunuz, niyə oxuyursunuz, kim yazıb, kimliyi mütləqdir yoxsa yeni bəstəkarlar, şairlərin də sözləri olsa əsas odur ki, mənalı olsun ha? Yoxsa yox? Əlbəttə. İndi bugünkü gündə biraz meyxana üslublu mahnılara üstünlük verirlər. Amma efir üçün mütləq. Yani mənim belə deyək də janrım deyil o meyxana üslublu mahnıları oxuyum. Məcburən oxuyuram. Bizim elşənliklərində oxuyuram. Amma yani mənim seçimim xalq mahnılarıdır. Bugünkü gündə bizim elə mahnılarımız var ki, gözəl mahnılar. Sırf toy üçündür. Amma bizim bir belə deyək də zəif musiqiçilərimiz də olur ki, o supleniyasını bilmirlər. Mahnı mən necə oxuyuramsa elə də ifa eləyirlər. Amma musiqisi mahnı bilmirlər, necə musiqisi? Bəli, mahnının bunun kantası var, bunun supleniyası var, bunu yazan elə belə yazmıyor, elə başdan sovdu eləmək olmaz. Özünü qulaq asırsan ifa eləyəndən sonra? Mütləq. Məsələn, evə getdin, bugün verilişdə ifa elədin və yaxud toyda çəkdirirsən, gelib evdə qulaq asırsan ki, burada özüm səhv oxumuşam, burada daha yaxşı oxuya bilərdim. Əlbəttə, mən bir də görürsən ki, belə deyək də, Bakı şəhərində biz fəaliyyət göstəririk, belə bir adət var. Müğənnilər aparıcılıq diləməlidir. Aha, biraz, niyə? Niyə aparıcı müğənni eləyir? Elitini olsun deyə. Xəlil, o hərə öz üçün görsə yaxşı deyil ki. Məsələn, müğənni niyə aparıcılıq eləsin? Toyda müğənni müğənniyin eləsin. Aparıcı da, əgər imkan çatırsa aparıcını da gətirib aparıcılığını eləsin. Şov deyəndə, şov mən bilən bu xarici Albert Shaw'dur, nədir? O yaradı bu şov məsələsini, şov sözünü. Və onun adı Shaw'dur, soyadı. Və işin içində şov varsa da, məsəl üçün belə deyək də, İbrahim Tatlısazdan bəri Tutkinə və bizim müğənnilərə qədər, Azərbaycan müğənnilərinə qədər, yəni oxuyanlar da aparıcılıq eləyiblər. Bəli. Pis də deyil yəni, pis də deyil. Amma aparıcılıq bir başqa bir sənətdir. Biz niyə oxuyanda, mən indi oxumuram, aparıcılar niyə oxuyanda siz müğənnilər deyirsiniz ki, bu da oxu deyə. Bəs niyə siz aparıcılıq indi biz nə deyirik? Olsun, bu da aparıcılıq. Yox, olsun. Nə gözəl. Mən pis baxmıram yani. Şəxsən mənim elə bir bacarığım olsa, elə bir məsələn sizin kimi bir dil qabiliyyətim filan mı olsa, deyəsən var azdan çoxdan da. Var, yox, yaxşı deyirsən. Amma mən məsəl üçün bir veriliş açaram, aparıcılıq da eləyirəm, müğənnilik də eləyirəm. Məsəl üçün güya indi aparıcıdan çox safarcıq eləyə bilir. Elə boş-boş danışıqlar olur verir. Yox, maşallah. Niyə sizə Allaha şükür, canın sağ olsun. Mən gözəl. Sən niyə mənə deyirsən? Mən şükür Allah, özümdən razıyam. Yox, indi oxumağa, yox, oxumağa nə var ki? Yox, bir yətən, aparıcıların müğənni eləməsində fikrin nədir? Oxuya bilirlərsə, buyursunlar. Sənin. Aparıcı oxuyursan. Zaten mən onu məcburam eləyirəm də. Yox, sənin demir. Sən müğənnisən. Aparıcının müğənni eləməsində. Yox, heç, yəni, belə deyək, qayda olsa ki, toy şənliyində mi, yoxsa efirdə mi? Yox, efirdə, toyda fərq yox. Fərq yoxdur. Mən əleyhinəyəm. Oxuyan gedir oxusun da, məcburdur gələk aparıcılıq eləsin. Mən onu bildim. Aparıcıyam, müğənni eləyirəmsə, mənə qarşı fikrin nədir? Yox, sənətin var, sənətinlə məşğul oldu. Aysa, sənin bəs qardaş. Qardaş, əgər bacarığın varsa, həqiqətən sən onu da, bunu da peşəkar formata cəmatı istədirsən, xalqa sevdirirsən, nəyə də olmasın? Hə, oxuya bilərəm, nə yəni problem? Belə də ki, niyə olmasın? O, sən deyir sənətin, niyə sənətinlə məşğul olmursan? Ona görə ki, İbrahim bəy, vallahi inanın ki, nə var oxumağa? Gedirsən 5 dənə, misal üçün, muğamlar üzrə oxuyursan, papırı olaraq lazım olan toylar deyək də. Oğul istəyirəm ki, söhbət aparıcıdan gedir. 6 saat canlı oxusun. Bəl, yox, canlı toy aparsın, idarə eləsin. Valla, indi birazdan o toyun bir saatı yaxşı keçir. Qardaşımsan, qardaşımsan. Bax, mən belə təvəzzükarlıqdan qırağa çıxmasın. Bəyək dedim ki, dil qabiliyyətim olsa filan. Yəni, oxumaq çox çətindir, aparıcılıq asandır.
Bunu deyirəm mən. Onunla razıyam. Amma sizin mədəniyyətinizə, qabiliyyətinizə, yəni o hörmətim bir başqa. Məsələn, mən toyda deyirəm də. Toyda mən və yaxud da mənim həmkarlarım. Toyda gəldi, salam əleyküm, nə bilim, filan kəsli qonağımız, filan bəy, filan gəlin. Hərdən də muğam üstündə bir şeir dedik, amma müğənninin işi daha çoxdur. Müğənni dayanmadan o mahnı, bu mahnı 6 saatin, ən azı bir 4 saatin rahat oxuyur. Mən aparmışam, toy aparmışam. Daradar efir də apararam yəni. Amma müğənnilik biraz... Amma valla bilirsənsə mahnılar, fərqi yoxdur. Mahnılardan da müğənnidən söhbət gedir. Nə var oxumaq? Abicim, müğənnilik biraz yaman çətin. Müğənnilik çətin. Sadiq, sən İbrahim Tatlıses fanatısan deyəsən. Ver görür mikrofonu. İbrahim Tatlıses-ə qulaq asırsan. Mən çünki sənin Instagram səhifəndə gördüm, mən burada İbo Show eləyəndə sən də evdə İbo Show eləyirdin. İbrahimlə birini oxuyam. Mütləq. Hə? Hə? Kim işlədir sənin Instagram sosial şəbəkələri? Ata ilə ana? Yoxsa ana? Ata ilə ana. İkisi də. Səni kim çəkir? O, hər, o ata bütün gün işdə olanda ana deyəsən elə. Sən arxanıza gəzir. Sadiq oynayır, çəkim. Hə? İmkan vermirlər sən yatasın. Yatanda çəkirlər, duranda çəkirlər. Sadiq... Maşallah, bir qəşəy də geyinirsən. Sən Sadiqin geyimləri çox qəşəydir. Bir stilini də geyinir. İbo, mən istərdim ki, bu dəmdə bunun valideynlərinə çox sağ ol deyəm, təşəkkür edəyim. Əgər icazə versələr, mənim yeni bir musiqim gələr inşallah. Bir rəqs. Klipdə inşallah ki, təbii ki, o normaldır da, olacaq da, 100 var. Sadiqin prodüseri mənəm. Allah razı olsun. Ata ana mənə tapşırıb. Allah razı olsun, inşallah. Deyir, klifə istəyirlər, efir istəyirlər, ödənişi bu başdan kart var. Kartla da köstürə bilərsən, nağda ala bilərik. Fərq eləmir, Sadiq nə desə onu da eləyər. Sadiq nə deyirsən, nə qədər istəyirsən. Maşallah, Sadiq Azərbaycan mentalitetlərinə uyğun hərəkət edir, heç kimi polis istəmir. Bəli, o deyir İbrahim. Rüşvət istəmir, bu işi rüşvət. Prodüseri buradadır, sən narahat olma. Hə, sazda. Niyə bu sazda gəlirlər, bax. Burada mənim bir çox saz ifaçıları, dostlarım, qonaqlarım çox olublar. Çoxsu bura taxırlar belə bir şey, belə bir balaca aparatdır. Səssən mənə odur. Söçdürdün də qardaş onu. Hə? Onu söçdürdün də mənə. Söçdürdüm, mən sənə dedim ki, çıxar. Bax, şalın da adı yadından çıxdı. Ağildə görsən, taxıblar şunuru. Siz niyə ondan istifadə eləmişsiniz? Orada səs daha fərqli çıxır, yoxsa o nədir o aparatda? Yox, səs ötürücüdür. Hani o distasyonlu deyilirdi, o ötürücüdür. Onun fərqli yoxdur. Biraz yəni səhnədən qıraq yerdə ifa eləmək hərəkət üçün. Hərəkət eləmək üçün o bəzi saz ifaçılar o masalara gedirlər. Qardaş, o hansı ki, bayaq sənin fikrin vardı. Həm toy aparım, həm oxuyum, həm aparıcılıq edim. Eyni şeydir də qardaş, bizim də aparıcı qüvvəmiz budur. İndi nə oxuyacaqsan, onu ver görüm. Taxım elə bununla oxuyacaq. Famil müəllim. O qetanı yığışdır, bura bax da. Bağla. Fikrim burada olsun da, Famil, zəhmət olmasa. Bunu taxıram. Hə? Taxıram bura. İndi nə ifa eləyəcəksən? Mikrofonu götür, görüm. Belə ifa, nə istəsiniz onu ifa eləyəm. Məsələn, sazda nəyi ifa eləmək çətindir? Musiqi baxımından, yoxsa... Muğam baxımından. Caharcaq məsələn çətindir. İfa eləyə bilərsən caharcağı? Əlbəttə ki, elə problem. Caharcaq muğamını ifa eləyə, sazda. Muğamın özünü, yoxsa onun üzərində hər hansı... Onun üzərində mahnılar. Hə, onlar, problem deyil. Muğamın özünü ifa eləyəmərsən axı burada. Onun üzərində mahnılar. Çağıracağım muğamın üstündə mahnılar. Görək elə. Hə, ya Allah. Başda görək.
Bağla buranı, bağla Famil, bağla. Bağladın? Ya Allah, çıxardaq. Çox sağ olun, var ol. Sadiq, yorurlar səni. Çox sağ olun, çox Sadiq, var ol. Görsən, klipin yarısını eləyəcəksən, indi eləyə bilərsən. İnşallah. Çünki burada göstərdik artıq ki, nələri bacarıq. Klipdə ondan möhtəşəmdə eləyə bilərsən. Əsas sənin ürəyincə oldu mu? Yəni, İFA bu... Əla, super. Bu əslində sənin proqramında yox idi. Mən dedim ki, belə bir şey eləyək. Allah razı olsun, təşəkkür edirəm. Yoxsa hər əviz bir dənə fləşkar götürüb gəlmişsiniz. Kim ahınlarımızı orada verin. Təşəkkür edirəm, var olasınız. Təşəkkür edirəm, Anar, çox sağ ol. Çox sağ ol. Araz, bəlkə səni də işləyək. Canlı-canlı, indi də sən oxu. Bu dəfə Sadiq oynamayacaq. Sadiq çünki yoruldu. Hə, Sadiq? Ya Allah. Lazımdır bu da. Sən başlayın. Hey, ulcaq dağlar. Sıcağı yatağım, kamim bu hapam oldum.
Sağ
Məhəmməd oğlu, təşəkkürlər. Çox sağ ol. Sadiq, sən də çox sağ ol. Sevimli ansambul, çox sağ olun, var olun. Deyirəm, Sadiq, sənin yatma problemin olmaz, hə? Evdə rahat yatarsan. Hər gün rəqs eləyən adam evdəkilər də yormaz. Sadiq, yat özü yatır. Sadiq, dur, dur. Yatmırsan ümumiyyətlə? Günorta yatmıram. Nə, keyfimə gələndə yatıram. Keyfinə gələndə. Düz eləsin, qardaş. Sənin keyfindən olsa bütün hər şey idarə olunur. Sən mikrofonu saxla əlində görüm. Neçədə yatırsan Sadiq axşam? Birdə, ikidə, onda, onbirdə? Onda. Onda. Sənin artıq deməli, qardaş. Saat yarım vaxtın qalıb yatmalısan. Səhər neçədə durursan bəs? Səhər neçədə? Səhər biraz tez dursam. Aha. Özüm oynayıram. Oynursan, evdəkilər durana kimi oynursan? Yoxsa necə? Duran kimi oynamıram. Hə. Hə, evdə şey yatırsan, hələ durub oynayırsan. Neçədə durursan? Neçədə? Səhər 8-də, 9-da, 10-da. 8-9-da da dururam. Göstərin, görün buranı, göstərin. 8-9-10, fərqi yoxdur. Fərqi yoxdur. Evin bütün idarəçiliyi sənin fikirlərə görə də, hə? Sən necə istəyirsən, elə də idarə olunur ev. Hə. Hə? Qardaşın neçə yaşı var? Qardaşın adı nədir? Qardaşın adı Əli. Əli? Yola gedirsən Əli ilə, yoxsa yox? Gedirəm. Yoxsa o sən nə deyirsən, o xidməti eləyirsənə ki, ta balacasan da səni yola verirlər. Yoxsa yox? Yola... Əsəbləşdirirsən əlini. Əlinə belə də. Belə də, istəyirəm ki, yola getmirsən də səbələ. Yaxşı deyil, münasibətdə soyuqluqdur var ortada. Sənə saçıbı qırxırlar yoxsa yox? Düzəldiblər heç saçıbı. Yoxsa anadan gəlmə belədir. Anadan gəlmə heç bir kəsilmir. Kəsilmirlər saçıbı. Başımın buraları buruldu, qaba tərəf. Sonradan hamısı buruldu? Ə. Atıya da oxşamamsan, anaya sənə saçın. Babamın falan nənəmi saçını oxşam. Qaqaşın saçını, bu dümdüzdür saçı. Onda bir buruq yoxdur. Belə yaxşıdır, dəymə. Belə yaxşıdır, arada özümü gedib kəstirirəm. Kəstirirsən? Fenliyi batırlar bunu, dümdüz eləyirlər. Yadımız eləmirlər, fənləmirlər. Elə evdə... Kim kəsir? Saç ustavın adı nədir? Saç ustavın adı... Ne söylemişsən? Mila. Mila? Qızdır. Mama deyəsən, üst saç ustasının yanında aparır səni. Atıya dönən aparsın, təsən. Ana aparmasın səni. Mila. Qəşə qızdır. Saçına bir baxa bilir. Yoxsa belə yola verir o da. Yola vermiş. Yaxşı da. Kim oxusun? Ansambl ifadəsini yoxsa xəllə mi oxusun? Hansını desən onu eləyəcəksin. Sən hansını desən? İbrahim Tatlıses'dən oxusun sən üçün. Yoxsa heç biri oxumasın başımıza düşür. Sadece duraq da. Hə? Oxusun. O oynasın. Deyir o oxusun. Rəhman oxumasın. Rəhman Cəbrailliyə söz verir. Sevimli ansambl ifa. Daha sonra... Xəlil Qaraçöp, İbrahim Tatlıses repertuarından oxuyacaq, ha? Sadiqin istəyilə, buyur, ha? Thank you.
benziyordu gülüşleri saz ile söz. Aldılar Oh,
Xəlil Qaraçov. Məhəmməd oğlu və Sevimli Ansam və bir Sadiqə bir gür alqışlar gəlsin. Sadiqə Əsədli. Hər birimizin Instagram səhifəsi var. İbo Show'ya möhtəşəm sözlər yazmışsınız, amma Sadiq Əsədlinin Instagram səhifəsini izləyin. Burada göstərdiyi şovlardan da daha maraqlısı Instagramın adı. Baxın orada. Çox sağ olun. Təşəkkürümü bildirəm. Xəlil Qaraçov, sənlə biz proqramda görüşmüşük, amma belə daha çox müsahib olmamışıq. Bir-birimiz uzun illərdir, xalq ulucu vaxtından tanısaq da, amma bu gün daha səmimi, daha rahat olduq. Təşəkkürlər. İnşallah növbəti həftə, ya o bir həftə yenə görüşək. Araz, çox sağ ol. Təşəkkürümü bildirəm. Sadiq, çox sağ ol. İnşallah görüşəcəyik. Necə başlamışıq, gəl səninlə birlikdə bitirəcəyik. Buraya gəl. Ay, Anar, çox sağ ol. Var ol. Təşəkkür edirəm, qardaş. Mən elə sağollaşmadan öncə mən istərdim ki, mənim bir gözəl dostum var, Bəhrus Həkim. Ekran qarşısında izləyir bizi hal-hazırda. Onu salamlayıram. Onun şərəfinə gözəl bir musiqi gələcəkdir. İnşallah ki, qismət olar, ifa eləyərik. Onun bir gözəl dağları olur. Sazını götür, gəl. İnşallah. Saz ifası ilə, bir ifa ilə bitiririk dostlar. Sevimli Ansamlı, Rəhman, Cəbrayıllı, dəyərli dostlarım, çox sağ olun. Sadiq, sən də sağ ollaş tamaşaçılar. Necə salamlaşmışdıq, elə də bax, bu kamera səni çəkir. Oraya nə sağ ollaş? Sağ olun. Sağ olun. Sağ olun, gecəniz xeyrə, inşallah görüşərik. Saat 19.00-da sabah yenə qarşınızdayıq. Buyur, təqdim eləyə ifanı. Hə, Sadiq, gedək biz? Hə. Gedək. Hə, verirlər. Yaqub, təqdim eləyim mahnını.